Sponsorlar: Bayraktar Grup Sağlık Turizmi, Türkiyədə müalicə, Zeytun Bağları Yağı, təbiətimizin sovqatı. Türkiyədə son 5 ilin ən müasir yeni Amerika və Avropa istehsalı endoprotezləri ilə ortoplastika əməliyyatları funksiyasını itirmiş, iltihablı, yeyilmiş, nekrozlu oynaqların cərrahi yolla bərpa edilməsi və xəstənin hərəkətliliyinin təmin edilməsidir. Türkiyədə oynaq və sümük xəstəlikləri bir cür əməliyyatla müalicə edilmir. Əziz dostlar, Azərbaycanın ən çox abunəsi olan Maarifləndirici YouTube kanalını izlədiyiniz üçün sizə təşəkkür edirəm. Bu kanalda yalnız və yalnız insanlara faydalı məlumatlar verilir. Bu videoların daha çox insana çatması isə sizdən asılıdır. Videomuzu bəyənsəniz, şərh yazsanız və kanalımıza abunə olsanız, bu videolar daha çox insana çatacaq və daha çox insan bu videolardan faydalanacaq. Artroplastikanın bir neçə növü var. Dezeksiyon, xəstə oynaq, sümük üzü çıxarılır. Kapsulun yaxşılaşmasına nail olunur. Interpozisiya artroplastika, pozulmuş sümük üzlərindəki qığırdaq toxumasının çıxarılması, sonra yerinə yumşaq toxuma gətirilməsidir. Hətta əllərin barmağındakı kirəclənmiş barmaqda sümük çıxarılır, yerinə longus tendon yerləşdirilir. Parsiyel endoprotez, sümük oynağın sadəcə bir tərəfinin dəyişdirilməsi. Bu da yarım protez kimidir. Total sümük artroplastika, tam deformasiya olunmuş, ağrı verən, müalicəyə cavab verməyən, xəstəni yatağa məhkum edən sümüklərin hər iki tərəfinin dəyişdirilməsidir. Total tam protezlər diz, but, çiyin, ayaq biləyi kimi iri oynaqlara tətbiq edilir. Eləcə də siz Azərbaycanda edilməyən nadir dirsək, əl biləyi, ayaq barmaqları, onurğa arasına da total sümük protezi etdirə bilərsiniz. Ən ağır əməliyyatlardan biridir. Oynaq dəyişdirilməsi əməliyyatı çox çətin və açıq əməliyyat olduğu üçün əməliyyatxana və alətlər çox steril olmalı, əməliyyat öncəsi antibiotik vurulmalı, hansı infeksiyalar ola bilərsə öncədən tədbir alınmalı. Protez və komponentləri də çox steril paketlənmiş, yalnız həmin xəstə üçün əməliyyat zamanı açılmalı, paket ağzı açıq olmamalıdır. Həkim, cərrah və xəstəxana bu kimi infeksiyon tədbirlərə məsuliyyət daşıyır. Bəzən Azərbaycanda yaşlı xəstələrə endoprotez əməliyyatı göstəriş olmadığı halda yeganə çıxış yolu göstərilir və ya bəzi xəstələr qoyulan protezin işə yaramadığını, əməliyyatdan sonra oynaqda şiş, iltihab, ağrı verdiyini bildirir. Buna səbəblərdən biri qoyulan metalik protezi toxumanın qəbul etməməsidir. Adətən orijinal Amerika, Avropa istehsalı olmayan, ABŞ Qida və Dərman Palatası təsdiqi almamış, hansısa üçüncü dövlətdə istehsal olunan ucuz material istifadə edildikdə oynaq protezi uğursuz olur. Bunu isə xəstə heç cür sübut edə bilməz. O halda həmin protez çıxarılmalı, yenidən revizyon əməliyyat aparılmalı və protez dəyişdirilməlidir. Türkiyədə isə məşhur klinikalarda yalnız orijinal, seriya nömrəsi və kodu Amerika üzrə olan və keyfiyyətli steril protezlərdən istifadə olunur. Eləcə də bu əməliyyatdan sonra xəstələr bir müddət ortopedik reabilitasiya keçməlidir. Bu da müasir mərkəzdə bu üzrə ixtisaslaşmış fizioterapistlər tərəfindən olunmalıdır. Əgər sizin oynaq, sümüklə bağlı problemləriniz varsa və protez təklifi olunubsa, bu qərara tələsmədən Türkiyədə travmatoloq uzmanla məsləhətləşin. Çünki endoprotez insana bir dəfə, ən çoxu iki dəfə tətbiq oluna bilər. Daha çox 60-70 yaş arası insanlara uyğundur. Çünki endoprotez oynağın ömrü, xidməti 15-20 ildir. Yəni, 40 yaşında endoprotez olunan xüsusən aktiv hərəkətli bir kişi 60 yaşında yenidən bu əməliyyatdan keçməlidir. Amma son illərdə istifadə müddəti 25-30 ilə qədər olan Amerika və Avropa endoprotezləri icad edilib. Bunlar qiymətdə bir qədər fərqlidir. Eləcə də sizin qəza və ya bəzi səbəblərdən hansısa sümüklərinizdə qırılma varsa, çıxarılıbsa, o sümüklər bərpa olunmursa, həmin layihələr üzrə müxtəlif materiallardan tam və
qismən protezlənmə itirə bilərsiniz. Uğurlu əməliyyat edib, uyğun fizioterapiya və rehabilitasiyadan keçdikdən sonra xəstə əvvəlki sağlam, hərəkətli, ağrısız günlərinə geri dönür və ailəsinə yük olmadan özünü idarə edir. Endoprotezlərin növləri. Endoprotezlər metal və ya sintetik materiallardan hazırlanan hərəkətli sümük oynaq modelləridir. Kürək, bud, ayaq, diz, çiyin, dirsəklər üçün hazırlanıb. Diz uzlaşması, kirəclənməsi, oynaq yeyilməsi, artroz, qonartroz, artritlərdən yeyilmiş və artıq dərmana cavab verməyən oynaqları bərpa etmək üçündür. Çimentolu olan və hibrid protezlər var. Əməliyyatdan sonraki birinci gündə addım atmağa icazə verilir. Oynaqlara ağırlıq 3-6 həftədən sonra verilə bilər. Maksimum stabil vəziyyət 6 aydan sonra alınır. Tam total protezlənmə olunan xəstələrə ən azı 2 ay boyunca gəzməkdə, qalxmaqda yardım edə biləcək çəlik cihaz verilir. Çalışın, sümük oynaq əzələ ilə bağlı, əgər acil durumlar yoxdursa, planlı əməliyyat üçün uzman travmatoloq, revmatoloq və rehabilitasiya həkimlərinə görünün. Sizin üçün Türkiyədə ya müalicə planı, çünki əksər xəstələrin hələ əməliyyata ehtiyacı olmaya bilər, ya da uyğun əməliyyat növü seçilə bilər. Əgər ailə üzvlərinizin illərlə davam edən oynaq, sümük problemi varsa, Türkiyədə yoxlanıb, əməliyyata uyğun olub olmadığını bilmək istəyirsinizsə və ya Türkiyədə ən qısa, sərfəli yolla bu əməliyyatlar barədə məlumat almaq istəyirsinizsə, Bayraktar Sağlıq Turizm Şirkətinin Bakı ofisinə müraciət edə bilərsiniz. Bayraktar Sağlıq Turizm Şirkəti Azərbaycan vətəndaşlarının Türkiyədə müayinə, müalicə və əməliyyatlarını həyata keçirir. Artıq şirkətin rəsmi ofisi Bakıdadır. Şimdi biz A grubu hastanelerle çalışıyoruz. A grubu hastaneler yani güvenilir ve son teknoloji kullanan hastaneler oluyor. Ama İstanbul'da, Türkiye'de hastane sayısı çok fazla. Hepsi çok iyi teknolojilerde. Biz de Türkiye'de Kültür ve Turizm Bakanlığı'na bağlı, aynı zamanda Sağlık Bakanlığı'na bağlı bir kuruluşuz. Yani devletin resmi kuruluşuyuz biz. O yüzden devletin bize izin verdiği kuruluşlarla anlaşma yapıyoruz. Buraya giden hastalara bir sigorta yapıyoruz. Bu ameliyatlarında herhangi bir komplikasyon olursa, estetik ameliyatı dışında herhangi bir komplikasyon olursa, bu sigorta onları güvence altına alıyor. Aynı zamanda seyahatlerini de güvence altına alıyor. Yani oldu ki iptal ettirmesi gerekti. O zaman uçak ücreti, otel ücreti bunların hepsini koruma altına alıyor. Bir de hastalarımız eğer vakitten tasarruf etmek isterlerse bizim burada Azerbaycan'da Bakü'de anlaştığımız bir klinikte bütün tıbbi görüntüleme, laboratuvar tahlillerini burada yaptırabilirler. Çünkü bizim doktorlarımız buradaki kliniğin sertifikaları Avrupa Birliği standartlarına uygun olursa Türkiye'de de kabul ediyorlar. Diğer sağlık turizm agentliklerinden farkı, bu agentlik değil ve Türkiye Cumhuriyeti'nin teşvikiyle yaranmış şirketti. Hem Bakı'da hem de Türkiye'de ofislerinin olması her iki ülkede hizmeti yüksek seviyede teşkil etmeye imkan verir. Diğer agentlikler hastaları yalnız müeyyen faiz aldıkları klinikalara veya öz klinikalarına gönderir. Bayraktar Sağlık Turizm Şirketi ise İstanbul'un istənilən poliklinika veya universal hospitallarında size bütçenize uygun hizmetler teklif edir. Eğer hansısa səbəbdən uçuşunuz təxirə salınarsa, bilet ve otel meseleleri sigortalanır. Əməliyyat zamanı force major hallar sigortalanır. Azərbaycanda dünya standartlarının qəbul etdiyi testlər və müayinələr edərək Türkiyədəki digər məsrəflərə və vaxta qənaət edilir. Agentlik və araçılara verilən faiz hesabına əməliyyat və müayinə qiymətlərinin süni artımı baş vermir. Əksinə əlavə indirimlər alınır. Bakıdan çıxandan dönənədək sizi müşayiət edəcək personal, maşın ayrılır, digər məişət qayğıları təmin olunur. Əməliyyat sonrası müayinə Bakıda mümkün olarsa, test və müayinələri dünya standartlarına uyğun Türkiyəyə getmədən Bakıda təşkil etmək vaxt itkisi və əlavə xərclərin qarşısını alır. Əlaqə saxlamaq üçün telefon 994 70 988 77 07.